Eneolit dövründə insanların ən böyük kəşfi misin emalı və istifadəsi idi. Bu dövrün əsas xüsusiyyəti misin tapılıb işlənməsi ilə başlayan metal dövrünə keçidin baş verməsidir. Mis insanların istifadə etdiyi ilk metal olub, daş alətlər dövründə yeni texnologiyaların inkişafına təkan verdi. Eneolit dövründə daşdan hazırlanan alətlər hələ də geniş istifadə olunurdu. Lakin misin işlənməsi ilə insanlar daha kəskin və davamlı alətlər düzəltməyə başladılar. Bu metal əşyalar bıçaqlar, oxucuları, qılınclar və digər alətlər şəklində hazırlanırdı. Metalın istifadəsi ticarətin inkişafına, eləcə də müxtəlif sənətkarlıq növlərinin yaranmasına səbəb oldu. Bu kəşf həm də insanların əmək məhsuldarlığını artıraraq sosial-iqtisadi strukturun dəyişməsinə və icmaların daha kompleks və böyük sosial qruplara çevrilməsinə imkan yaratdı. Neolit dövründə insanlar kənd təsərrüfatına keçərək əkinçilik və heyvandarlıqla məşğul olmağa başladılar. Daimi yaşayış məskənləri quruldu. Bu dövrdə daş alətlərdən geniş istifadə olunurdu və keramika istehsalı başladı. Sosial strukturlar əsasən bərabər cəmiyyətlərdən ibarət idi. İnsanlar kiçik icmalarda yaşayırdı. Eneolit dövründə isə mis alətlərin istifadəsi texnoloji sıçrayışa səbəb oldu. İnsanlar mis emal etməyə və metal alətlər istehsal etməyə başladılar. Ticarət və iqtisadi əlaqələr inkişaf edərək ixtisaslaşmanı artırdı. Eneolitdə sosial təbəqələşmə daha da dərinləşdi və bəzi icmalarda siyasi liderlər ortaya çıxdı. Dini inanclar daha mürəkkəbləşdi və məbədlər tikilməyə başladı. Ümumilikdə Eneolit dövrü Neolitə nisbətən daha inkişaf etmiş iqtisadi və sosial strukturlarla fərqləndi. Oxşar xüsusiyyətlər. Bir, hər iki dövrdə insanlar daimi yaşayış məskənləri qurdular və kənd təsərrüfatı ilə məşğul oldular. İlk həm Neolit, həm də Eneolit dövrlərində əkinçilik və heyvandarlıq əsas qida mənbələri idi. 3. Dulusçuluq hər iki dövrdə yayılmışdı və saxsı qablar gündəlik həyatda geniş istifadə olunurdu. Fərqli xüsusiyyətlər. Neolit dövrü əsasən daş alətlərin istifadəsi ilə xarakterizə olunduğu halda, Eneolit dövründə mis alətlərin istifadəsi başladı. İlk Neolitdə cəmiyyətlər əsasən bərabər və sadə idi. Eneolitdə isə sosial təbəqələşmə və liderlik mövcud idi. Eneolit dövründə ticarət daha çox inkişaf etdi və insanlar iqtisadi fəaliyyətlərdə ixtisaslaşmağa başladılar. Neolit dövründə təbiətə ibadət daha geniş yayılmışdı. Eneolitdə isə tanrılar və qəbilə liderlərinə tapılma daha mürəkkəbləşdi.